Gitti bala. Bəli, mən ölməyə gedirəm. Bax, an da içə bilərəm, şimdi birazdan çəkəcəm oranı. Biraz geç çıxmağımıza ləğrərək mən. Və ora duman gəlir, bəli. İndi görsən. Deməli, Allaha and olsun, bilməm neyin edəcək. Bax, Quran'a and olsun, duman gəlir. Qafqaz dağları, Azərbaycan. Yaxınlaşır. Ya gündə olmasına baxmayın, Allah'ın olsun, duman gəlir. Biraz tələsməliyik. Uşaqla mən ölməyə gedirəm. Yəni, çinmə yox, ölməyə. Bilməm neyin edəcəm, Allaha and olsun. Uşaqlar, mən çaydan salıma çıxıb gəlsəm və evdəkilər məni... Səh keşfər, həmsayəgi səh keşfər həs. Qızlar səhv başa düşməsin həqiqətən də, yəni mən orada yəni pis söz deməyəcəm, sadəcə İran sözü də olur. Uşaqlar, diqqətlə mənim, mən bəxtimi içsinə qədər köfürürlər, baxın. Baxın uşaqlar, ora normal görsənir, amma baxın, bura şeydir, duman gəlir. Özüm mən duman gəlir, qurban gəlir də, getdiyim sayısı oradır. Bilməm görsənəcək yoxsa yox, dəyəm dəyəm tam dəqiq çəkeyim. Getdiyim sayısı oradır, çox uzaqdır yəqələndir. Yaxın görsənəmdir, amma çox uzaqdır. Nəsə, daha çox danışmaq istəmirəm. Yolda çəkirəm, bax, duman yaxınlaşır, qurban. Sənin özvə tüpürüb. Dedim təsiz çıxaydan, indi duman oranı görmək olmur, ev şey. Biz satanda duman basacaq oranı. Belə, duman gəlir, hə. Mən neyiniyim, qurban? Dumana bax, hala, mən o dumanda çıxacam indi. Of. Çoğalar duman gəlir Allahımızı duman. Dumanın içinə girdik Quran adı. Bax, duman yaxınlaş. Bax, belə edim istəyirsə. Bax, duman gəlir. Allah bəlas. Uşaqlar, o gün lələyində çəkirəm, baxır oranı da. Yol görsən bir. Gəlir. Tamam. Swear I won't forget this, why do I regret this? In my mind reckless, thoughts are feeling endless. Sitting up I'm breathless, anxiety's infectious. I feel so defenseless, betrayed and embarrassed. I hate being open, I hate being broken. I feel like an ocean filled up with emotion. Anger ain't a potion, rub it on like lotion. I can feel it soaking, reopen, the scars have awoken. I can't move on till I let go. I feel so lost, never at home. Need to be strong, every breath hold. Cause I can't move on till I let go. I can't move on till I let go. I feel so lost, never at home. Need to be strong, every breath hold. Cause I can't move on till I let go. Every breath hold, cause I can't move on till I let go. I can't move on till I let go. I feel so lost, never at home. Need to be strong, every breath. Ay, bir daha ona taş at. Gəl tez elə. Gələ! Uşaqlar. Doyuram. Qadar qəlçəm. Qanı da bıra qoyla. Hər yəsi üçcəndir. Ya olacaq da. Çörd pol tüyüz. Oxu doyurum, sağ çıxmağım üçün. Hello. Gəl bax. Oy, bura dərindir. Bura dərindir. Bax, başa düşürəm.
Açez ele Farid. Kutla bak bile. Ağabey. Ay soyuktu davacı da. Farid çı. Çı.